Tindən salam, 11 ayın sultanı geldi. Atam, Ramazan yaxşı fürsət ya, Allah'a yaxın olmaq, bir de günahların bağışlanması üçün. Ama Allah'ı pul olanlar bu fürsətdən başqa cür istifadə edirlər. Necə olur ala, bir mağ 70 kəpik olan xurma, indi 3 manat ha? Ala, xurmanın tumu qədər de isafız yox düşsün. Onsa qiymətlər kəllə çaxdı da. Mən deyənlər, siz indi xurma yedirəcəksiniz deyə, biz xurma yemeyik. Bir dənə bu şəkilə baxın. Biri basketbolçu, o birisi də basketçi nazirimiz Emin Əmrullayev. Bunların ikisi də Amerikada yaşayıb. Deməli, biri oxuyub, o birisi də oynayıb. Oba! Oba! Hop, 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 hop. Hoş gəlmişsiniz. Təbrik edirəm, şirin hədiyyəsini buyur. Çox sağ olun, çox sağ olun İdarət Məllim. Emin Məllim, oxuyub oynamaqla deyil, geri sistem qurasan. Təhsildə nə sistem qurdu, nə basketbolda nə qurasan? Hə? Yanındakinin səbətə atdıqlarını görmüş ya. Federasiya prezidenti səndə öz aramızdır. Özün nə qədər atmışsan səbətə? Masadar belçə giyinən xanıma yaxınlaşaraq hopmac verdi. Bunu önürlükdə olan yalınayaq giyinən kişi gördü. Heç də başa düşmürsünüz? Azərbaycanca danışıram, kişinin oğamları söz çıxarıblar. Bir dənə bax o. Ala elə, əgər elə sələ meşrağarı balasını qoyun da, dilimiz də, dilçeyimiz də uzun olsun. Dilçilik institutumuz da. Ha, görün, nə sözlər icad eləmişəm. Rüşvət, əlcib. Məmur, sür cib. Maaş, cib cib. Hələ olsa da, bu cibdən çıxıb o cübə girir də. Hə? Gömlük, soy, dəri. Vergi, gön, dəri. Hə? İcra, ver, bəri. Uşaq pulu da gələcəyin əskəri. Atan balası, bunların bizim qabağımıza qoyduqları sözlər. Nə qədər dəyəri olsa, indi öz aramızda bizim tinimiz dübbədüzdür ha.